1939-cu ilin avqust ayı. Almaniya, yaşıl və SSR. 39-cu ilin avqust ayında Molotov-Ribbentrop paktı ilə bir-biri ilə yaxınlaşır. Hitler, Stalin, Buxara bəyi. Və bu da dünya dövlətləri tərəfindən bir tərəfli qarşılanmır. Bağlanan müqaviləyə əsasən Polşa gizli paktla Gizli izlenen ayağıma gəlib məni öldürüyor. deməli bölüşdürülürdü. Bir-birinə hücum etməyəcəklərdi və Polşa bölüşdürüldü. Nəticədə Polşanın bir hissəsini Çin ələ keçirir, Almaniya nə vaxt İkinci Dünya müharibəsi başlamış olur. Mənim ömrümdə mənim ikiyə ayrılmamla 2-ci Dünya müharibəsi başlayır. Yəni burada nəsə diş durmayan mən olurum. Deməli, qəribə müharibə nə vaxt başlayıbdı? Qəribə müharibənin mahiyyəti. Qəribə müharibə 1930-da. İngiltərə, Fransa. Dünkü möcüzəsi. Gözləyir ki, tutsun. Amma qəfildən əmir verir ki, hər şey dayandırır. Ham biri baxır ki, bəs nə oldu? Bu dünkü möcüzədə müharibə Edib bir tərəf olan Norveçlə Danimarkanı vurur. Və bundan da uşaqlar, Bununla da elə İngiltərə amma burada da Hitleri hesablamamış. Yəni bununla da niyə qısa o? Digər Avropa dövlətləri. Bu da Belçikadır. Sən Belçikanı tutur. Belçikamızda vurdu. Azad dünyanın son qalası haraydı? Britaniya, bəli. Niyə elə adlandırırdılar? Almanya öz ağırlığına mən bağışlamışdı, mən nəsə demək istəyirdi, xəyallarıydı. Ona görə mən bütün eləməmişdim. Ancaq havadan bir dəniz başlasam, o hücumları. Hələ bu qarşılamışdı, baxıram. Sən nədən almışdan qarşılamışdı? Mənim müstəmləkələrim var idi. Aha, və almışdan borc verirdi. Ona görə də mən ona... Bir də sən nədən istifadə edirsən 8 milyon faydasıyla? Bir də... Həmin o. Deyil ki, bu qədər insan, bu qədər az insan ilk dəfə bu qədər borclu olmuşdur. Bu qədər... Bir kişi daha eləyir. Mən çevirin. Aha. Bəli, radarları müəyyən bir topluluq qoruyor, bax onları Eləmə. izləyir. Onların az adamı isə, onlar tez tuturlar bunun bombalarını. Onların sayəsində, həmin o topluluğun sayəsində bu qədər insanın canını qurtarmış. Aha. Yaxşı. Deyir, heç vaxt bu qədər az insan, bu qədər çox bir şey, yəni bacaramamışdı. Yaxşı. Davam elədi yolunda. Nədən? 1941-də nə olub? 1941-ci ildə bu onsuz da bildik ki, Almaniya ilə İtaliya yaxınlaşır 33-cü ildə. Sonra Gücləri yığışdırın. deməli bunlar gəlirlər bu Almaniya. Gedir bu şeyə İtaliya korpus göndərir. Bunun məqsədi bilirsiniz nə idi? Gedir bu Süveyş kanallarını tutmaq istəyir. Amma bunu tuta bilmirlər. Misiri tutmaq istəyir, Süveyci tutmaq istəyir. Kim imkan vermir? Hayat şaşırtır hep zaten.